Səfərov Amir Rəfailoğlu 30 il müddətində Qaşqın yaşamışıq. Ağcabədi rayonunun Muğanlı kəndi Qarqa çayının sahilində yaşamışıq fermada. Çox şükür bu günə sağ olsun prezidentimizə təşəkkür edirik, ordumuza təşəkkür edirik. Allah şəhidlərimizə rəhmət eləsin. Keçən il avqust ayının 15-də köçmüşük Ağdərə rayonunun Kilotaq kəndinə. Şükür Allah, evimiz normaldır, özümüzlə təsərrüfat işlərlə məşğul oluruq. Ailədə 4 nəfərik. Qız köçüb, oğlan da dayısı gilə gedib, qonaq gedib, gələcək. Havası gözəldir, təbiəti gözəldir, bəli, çox yaxşı. Suyu gözəldir. Bunlar mənim şeyhlarımın balasıdır.